Salam dəyərli izləyicilərimiz. Zəhmət olmasa videoya tam axıra qədər baxın. Yeni məhsullarımız gəlib və endirimli qiymətlərlə. Videonu çox uzatmaq istəmirəm, sizləri də yormaq istəmirəm. Qeyd edim, bizdə mağaza yoxdur, onlayn fəaliyyət göstəririk, ödənişlə çatdırılmadı. Nömrə də aşağıda qeyd olunur. Kim nə sifariş vermək istəsə, buyurub nömrəyə yaza bilər. Deməli, birinci məhsulumuz Christian Dior dəstidir. Qiyməti 11 manat, üzük 17, 18, 19 ölçüdür. Sonra klonu, sepi məhsulun və sırğaları sallanma model. Hamısı bir yerdə cəmi 11 manata. Qeyd edim, bu məhsulların hamısı endirimli qiymətlə paylaşılır. Sonra növbəti məhsulumuz Tiffany modeldir. Bu məhsulda qiyməti 11 manatdır. Sırğası, klonu, üzüyü və sepi. Sep də bayaq göstərdiyim sepdəndir. Məsələn, sepsiz almaq istəsəz 10 manata ala bilərsiniz. Baxın belə. Hamısı bir yerdə cəmi 11 manat formada. Rəngləri İtalyan qızıl rəngdir, keyfiyyətləri çox əladır. Sonra növbəti məhsulumuzu sizlərə təqdim edirəm. Bu məhsulda Pandora və Tiffany modelin qarışığıdır. Bir ədəd üzük, sonra bir cüt sırğa, və sepi, klonu. Hamısı bir yerdə 11 manat. Rəng İtalyan qızıl rəng, keyfiyyətləri çox əladır. Üzüklər 18-dən 20 ölçüyə qədər mövcuddur. Baxın belə bir formada. Sonra növbəti məhsulumuz hər kəsin sevimlisi olan, qızılın çıxarışı olan Tiffany modeldir. Çox göstərişli maldır həqiqətən. Bu məhsullar başqa yerdə 16-17 manata satılır, bizdə 11 manatdır cəmi. Klon, sırğası və üzüyü. Baxın. Deməli, sırğaları, üzüyü, klonu, bir də sepi. Hamısı bir yerdə 11 manat. Və qeyd edim, Tiffany modelin ikilisi də var. Necə? Bax, bayaq göstərdiyim məhsulda burada bir dənə gedirdi. Baxın, sallanma. Burada iki dənədir. Yəni, bu ikili variantı var. Bu da 11 manatdır, o da 11 manatdır. Zövqə uyğundur. Və belə bir məhsulumuz var. 6 manata. Firuzə daş qolbaqdır. Və bir də sonda yantar modelimizdir. 14 man 15 manata. Üzük, sırğa və klondan ibarətdir. İzlədiyiniz üçün təşəkkür. Bəyənib paylaşın, hər kəs yararlansın.